Salam, hoş gördük hər birinizi, dəyərli Adao TV izləyiciləri. Artıq bugündən etibarən bildiyiniz kimi anonslarda da qeyd olundu ki, bugündən etibarən artıq Adao'da onlayn dərslər, onlayn mövzular üzrə onlayn artıq təqdimatlar həyata keçiriləcəkdir. Bu günləri biz ilk onlayn təqdimatı sizinlə həyata keçiririk. Mənim adım Cəfər Cəfərovdur, mən Azərbaycan Dövlət Aqrar Universitetinin Maliyyə və İqtisadi Nəzəriyyə Kafedrasının assistentiyəm. Eyni zamanda İstərdim sizləri mən mövzumuzla günləri, təqdimatın mövzusu ilə sizləri tanış edeyim. Mövzumuz çox aktual, insanlar tərəfindən sevilən, daha böyük marağa səbəb olan, eyni zamanda hər birimizi düşündürən və müzakirə obyektinə çevirən bir mövzudur. Mövzumuz sırf aqrar sahədə aqrar siğortanın tətbiq olunması, aqrar siğortanın mahiyyəti, aqrar siğorta modeli, eyni zamanda aqrar siğortanın ölkəmizin kənd təsərrüfatında tutduğu yer və rolu haqqında olacaqdır. Və bu nöqtəyi nəzərdən düşünürəm ki, hər birimiz bu mövzuda daha aktiv olacaq, bu mövzuda öz bilik və bacarıqlarımızı daha da genişləndirəcəyik və yeni-yeni biliklərə yələnəcəyik. Qeyd etdiyim kimi, mövzumuz aqrar sahədə siğorta işidir, onun təkmilləşdirilməsi məsələləridir. Biz bu günləri sizlərlə ilk öncə dünyada aqrar siğorta haqqında bilik və bacarıqlara yələnəcəyik. Daha sonra aqrar siğortanın yaranma, formalaşma tarixi ilə qısaca bir tarix keçəcəyik və eyni zamanda 2019-cu ilin Azərbaycanın 2019-cu ildə Azərbaycanın Türkiyənin Tarsim, yəni dövlət dəstəkli aqrar siğorta modeli olan Tarsim siğorta modelindən götürdüyümüz nümunə haqqında, yeni bir model haqqında, aqrar siğorta mexanizminin formalaşması haqqında, həmçinin Azərbaycanda yaranmış aqrar siğorta fondu, aqrar siğorta fondunun formalaşması və onun mövcud vəziyyəti ilə bağlı sizlərə məlumat verəcəyik. Eyni zamanda qeyd edim ki, mənim həm də elmi işim sırf aqrar sahədə siğorta işi ilə bağlı olduğu üçün düşünürəm ki, bugünkü məlumatlar, ilkin informasiyalar hər birimiz üçün daha maraqlı olacaq. Çünki burada bir əmək var, burada bir araşdırma var, burada bir bağlı dünya ölkələrinin təcrübəsi var və hər birimiz üçün düşünürəm ki, bu təqdimat daha maraqlı və hər birinizi diqqətlə qulaq asmağa, diqqətlə izləməyə, təqdimatımızla bağlı qeydlər, notlar götürməyə dəvət edirəm. İstəyirəm keçim sizi təqdimatımızın əhatə dairəsi ilə bağlı məlumat verəm ki, bu günləri nələrlə bağlı çıxış eləyəcək. Bu günləri mən ilk dünyada aqrar siğortanın tətbiq olunması ilə bağlı məlumat verəcəm sizə. Daha sonra Azərbaycanın aqrar siğorta mexanizmi, yəni Tarsim modeli haqqında məlumat verəcəm, bayaq qeyd etdiyim kimi. Azərbaycanda aqrar siğortanın mövcud vəziyyəti, mövcud vəziyyət deyəndə biz burada yığılan siğorta haqları, siğorta ödənişləri, siğortanın, belə deyək, əldə olunmuş siğorta haqlarının təkrar siğortaya ötürülməsi və risklərin minimal səviyyədə aşağı salınması, onların bölüşdürülməsi haqqında bilik və bacarıqlarımızı sizlərlə bölüşəcək və nəhayət Azərbaycanda aqrar siğortanın təkmilləşdirilməsi məsələlərini toxunacaq. Bir sıra belə deyək, dünya ölkələri təcrübəsinin belə deyək, sınaqlarına birlikdə baxacağıq. Dünyada aqrar siğortanın formalaşması, mən bu slayda keçməmişdən qabaq sizə bir məlumat verim. Bildiyimiz kimi, siğortanın obyektinə görə həyat və qeyri-həyat siğortasına ayrılır və qeyri-həyat siğortası içərisində də yaranma tarixinə görə, əhatə dairəsinə görə əmlak siğortası, sözsüz ki, siğortanın belə deyək, obyektinə görə bir neçə formaları vardır. Bu günləri biz sizlə fokuslanacaq əmlak siğortası, hansı ki, qeyri-həyat siğortası, yəni təsəvvürünüzə gətirin ki, həyat və qeyri-həyat siğortası, həyat siğortası deyil də bu günləri sizlə daha çox qeyri-həyat siğortası və qeyri-həyat siğortasının içərisində isə əmlak siğortası ilə bağlı sizlərə daha dolğun məlumat verəcəyik. Çünki aqrar sahədə siğortalama dedikdə biz burada kənd təsərrüfatı məhsullarının siğortalanması, kənd təsərrüfatı heyvanlarının siğortalanması, bir də kənd təsərrüfatında əmlakın siğortalanması ilə bağlı sizlərə məlumat verəcəyik. Biz bugün əmlak siğortası haqqında müzakirə aparacaq, həm də əmlak siğortası növünə görə icbari və könüllü formada həyata keçirilir. Dünyada o cümlənə Azərbaycanda da əmlak siğortası könüllü formada deməli, həyata keçirilir.
Bu nöqteyi nəzərdən ola bilər ki, ümumi dünyada kənd təsərrüfatının payında aqrar sığorta o qədər də daha çox ürək açan rəqəmlər vermir bizə. Niyə? Çünki bu biraz könüllü formadadır. Biz indi Azərbaycanda mövcud vəziyyətə baxanda da siz görəcəksiniz. Çox cüzi bir rəqəmlər alınır. Niyə? Çünki belə deyək də, könüllü formada olanda insanlar biraz marifsizliyi, biraz məlumatsızlığı, biraz inamsızlığı aqrar sığortadan fermerlərimizi biraz yayındırır, biraz kənarlaşdırır. Ona görə də düşünürəm ki, bugünkü bu aktual olan mövzu həm fermerlərimizə, həm tələbələrimizə, həm bizi izləyən bütün ictimaiyyət nümayəndələrinə daha yaxşı məlumatlar verəcək ki, onlar aqrar sığorta ilə daha yaxşı, yaxın münasibətdə olsunlar. Çünki aqrar sığorta bildiyiniz kimi yeni bir model seçilib, qəbul olunub, bu model üzərində müəyyən hələ də işlər aparılmaqdadır, proseslər davam edir. Ona görə də fermerlərimiz biraz bicanəsizliyi, biraz inamsızlığı, biraz marifsizliyi, biraz maliyyə mənbələrinə çıxışların az olması bunları biraz aqrar sığortadan kənarlaşdırır, yəni uzaqlaşdırır. Belə deyək. Amma biz bu bir aqrar iqtisadçı kimi, aqrar mütəxəssis kimi bizim əsas vəzifəmiz, əsas peşəmiz məhz insanları düzgün yolda məlumatlandırmaqdır. Bu nöqtəyi nəzərdən də əgər aqrar sığorta biraz geridə qalıbdırsa, bizim məhz borcumuzdur ki, insanları daha düzgün məlumatlandıraq və dünya təcrübəsini onlarla bölüşək ki, fermer, məsəl üçün sən əgər bu yolla getsən, daha yaxşı nəticələr əldə edə bilərsən, eyni zamanda istehsalını şaxələndirə bilərsən, eyni zamanda istehsalda çəkdiyin xərcləri aşağı sala bilərsən və sənin istehsalın daha mənfəətli, daha rəqabətə qabiliyyətli, daha belə deyək, daha rentabelli olar. Buna görə də istəyirəm sizə dünyada aqrar sığortanın formalaşması haqqında ilkin məlumatlar verim. Çox danışmaq istəmirəm, çünki tarix istənilən məlumatlardan əldə edə bilərsiniz. Amma mən bu məlumatları toparlayıb, bir araya gətirib, sistemləşdirib sizlərə təqdim etmək istəyirəm. Kənd təsərrüfatı sığortasının tətbiqi təxminən 18-ci əsrdə ilk dəfə Avropada başlayıbdır. Yəni, dünyada kənd təsərrüfatı sığortası gördüyünüz kimi dəqiq məlumat burada Avropa 1797-ci, yəni təxminən 18-ci əsrdə 1770-1800-cü illərdə Avropada başlanıbdır. İlk dəfə bu sığorta belə deyək, İrlandiyada heyvanların sığortalanması, daha sonra Almaniyada dolu və yanğına qarşı sığortalama həyata keçirilib. ABŞ-da isə ilk dəfə olaraq əkinçiliklə bağlı əkinçilik sığortası məhz 1879-cu ildə həyata keçirilmişdir. Kənd təsərrüfatı sığortalamasında kənd təsərrüfatı istehsalı məhsullarının, kənd təsərrüfatı heyvanların və yaxud da kənd təsərrüfatı təyinatlı əmlakın məhz Türkiyədə 1957-ci ildə başlamışdır. Azərbaycanda isə aqrar sığorta ilə bağlı müxtəlif mənbələr, müxtəlif cür məlumatlar yazır, amma daha dəqiq desək, artıq Lyodun dövründə, yəni təxminən 1912-ci, 1918-ci illər ərzində biz sığortanın daha dəqiq desək, çünki həmin dövrlərdə gəmi ticarətçiliyi əsasında yüklərin daşınması ilə bağlı sığortalama həyata keçirdi. Bu nöqtəyi nəzərdən də məhz biz sığortanın tarixini həmin dövrdən götürə bilərik. Ancaq aqrar sığorta ilə bağlı bizim dayandığımız, söykəndiyimiz əsas qanunvericilik bazası 1 yanvar 2020-ci ildə həyata keçirilən aqrar sığorta haqqında qanundur. Hansı ki, bütün qanunvericilik bazası məhz bu qanuna deməli söykənir. Dünyada yığılan sığorta haqqı ilə bağlı sizlərə məlumat vermək istəyirəm. 2019-cu ildə belə bir söz deyək, yəni kənd təsərrüfatı bildiyimiz kimi tək insanları qida ilə təmin eləmir. Kənd təsərrüfatı həmçinin heyvandarlıqda yem bazası kimi, sənayedə xam malla insanları təmin edir. Bu nöqtəyi nəzərdən dünyanın inkişaf etmiş və inkişaf etməkdə olan ölkələri bu sahəni inkişaf etdirməyə daha çox maraqlıdırlar. Nəzərə alsaq ki, son zamanlar, yəni son 5 ildə mən deyərdim ki, aqrar sahədə bir Azərbaycanda boom yaşanıbdır. Yəni, həddindən artıq böyük bir sıraş olubdur.
Təsadüfi deyil ki, 2016, 17, 18, 19-cu illərdə kənd təsarifatı ÜDM-in tərkibində payı təxminən 5.4, 5.6, 5.9% olmasına baxmayaraq, 2020-ci ilin statistik məlumatlarına əsasən artıq kənd təsarifatı ümumdaxili məhsulun tərkibində 7% tutur. Yəni bu havayı əldə olunan rəqəm deyil, bu göydən düşən bir rəqəm deyil, bu aqrar sahədə aparılan islahatlar, aqrar sahədə həyata keçirilən innovativ yanaşmaların nəticəsidir. Təsadüfi deyil ki, bu günləri Azərbaycanda artıq fermerlər ənənəvi qaydalardan biraz uzaqlaşırlar, artıq yenilikçi qaydalara daha intensiv, məsəl üçün meyvə bağlarının salınması və yaxud da istixanaların quraşdırılması, damcılı suvarma sistemi, artıq IOT sisteminin tətbiq olunması, müasir informasiya və kommunikasiya texnologiyalarının bu sahədə tətbiqi məhz həmin o 7%-in əsas göstəricisidir. Amma biz bundan kifayətlənə bilmərik. Niyə kifayətlənə bilməli? Çünki kənd təsərrüfatı bugün Azərbaycanda, indi mən növbəti slaytlarda verəcəm, bilmirəm bu slaytdadır, bəli bu slaytdadır, təsəvvürünüzə gətirin ki, Azərbaycanda yığılan sığorta haqqı ümumdaxili məhsul su təşkil cəmi 0.9%-dir. Amma, belə deyək, inkişaf etmiş ölkələrdə bu göstərici 5, 10, 15 hətta faiz arasında dəyişir. Yəni bizim kifayət qədər potensialımız var ki, biz bu günləri Azərbaycanda aqrar sahəni inkişaf etdirək, eyni zamanda sığorta fəaliyyətini inkişaf etdirək və sığorta fəaliyyəti inkişaf etdikcə yığılmış sığorta haqqı məbləği daha da artacaq və UDM-də xüsusi çəkisi yüksələcəkdir. Bu günləri mən müqayisə üçün vermək istəyirəm ki, məsələn, Azərbaycanda bəyat edim, yığılan sığorta haqqı məbləğinin ÜDM-də xüsusi çəkisi 0.9% olmasına baxmayaraq, dünyada yığılan sığorta haqqı məbləğinin ÜDM-də xüsusi çəkisi 3.160%. Yəni, biz gördüyünüz kimi hələ də bəzi ölkələrdən bu sığorta sahəsində düzdür. Biz artıq proqresdəyik, biz artıq sığorta sahəsində də sığorta sahəsi də inkişaf edir və bu günləri Azərbaycanda nəinki aqrar sahə, eyni zamanda da maliyyə sahəsində də müəyyən islahatlar aparılır, müəyyən qanunvericilik bazası təkmilləşdirilir. Ona görə də düşünürəm ki, yaxın zamanlarda sığorta sənayesi də, sığorta sektoru da öz ümumdaxili məhsulumuzun tərkibində öz töhfəsini verəcəkdir. Azərbaycanda kənd təsərrüfatı sığortası üzrə daxil olan sığorta haqqı ümumi yığılan sığortanın %24%-nə bərabərdir. Təsəvvürünüzə gətirin ki, Azərbaycanda bu günlər 7% ümumdaxili məhsul var, yığılan sığorta haqqı isə, yəni yığılan sığorta haqqının 0.24% biz təsəvvürə inkişaf etmiş ölkələrə baxdıqda görürük ki, bu rəqəm yüksəkdir. Bu rəqəm yüksəkdir. Bizdə amma görün nə qədər potensial var. Yəni biz bunu 10 dəfə artıra bilərik. 2.4%, 20 dəfə artıra bilərik. 2.8, hətta 25-30 dəfə artıra bilərik. Yəni, bunun üçün böyük potensial var ki, bugün biz Azərbaycanda, bu yığılan sığorta haqqı, kənd təsərrüfatı sığortasını, yəni bu genişləndirmə həqiqətən də böyük bir potensialımız var. Azərbaycanda ÜDM-in tərkibində kənd təsərrüfatının payı 2020-ci ilin verilən statistik məlumatların əsasən 7%-dir. Dünyada isə ümumdaxili məhsulun tərkibində kənd təsərrüfatının payı, deməli, ortalama 3%-ə bərabərdir. Bəhq qeyd etdiyim kimi, kənd təsərrüfatı tək insanları qida ilə deyil, həm də heyvandarlıqda, həm də sənayədə, xammalla təmin edir. Kənd təsərrüfatında sığortanın yaxşı dərk olunması, onun başa düşülməsi, effektivliyinin artırılması məqsədi ilə ilk növbədə bu sektorun spesifik xüsusiyyətlərinin və yaxud da müasir bazar iqtisadiyyatının oynadığı rolunun ətraflı öyrənilməsinə bir ehtiyac vardır. Çünki həyata keçirilən aqrar siyasətin məqsədi və yaxud da onun mexanizmləri məhz bu spesifik fəaliyyətin təsiri altında formalaşır. Kənd təsərrüfatı, dediyim kimi, dünya ölkələrinin əsas maraq dairəsində olan bir sahədir. Həyata keçirilən bəzi ölkələrdən ölkələrə bu kənd təsərrüfatında sığorta proqramlarının həyata keçirilməsi müxtəlif cür olur.
Bəzən bu dövlət sığorta şirkətləri tərəfindən həyata keçirilir. Məsələn, tutaq ki, elə sığorta elə ölkələr var ki, burada sığorta proqramları sırf məhz dövlət sığorta şirkətləri deməli tərəfindən həyata keçirilir. Bəzi ölkələr, indi həmin ölkələrin mən müəyyənlərini sizə deyəcəm burada. Bəzi ölkələr var ki, onlar özəl sığorta şirkətləri keçirilir. Bəzi ölkələr var ki, bu ölkələrdə dövlət özəl sektorun birgə maliyyə dəstəyi ilə bu sığorta proqramları həyata keçirilir. Azərbaycana gəldikdə isə Azərbaycanda həm dövlət sığorta şirkəti var, eyni zamanda deməli özəl sığorta şirkəti, komissiya sığorta şirkətləri vardır ki, biz dövlət özəl sektorun birgə maliyyə dəstəyi ilə fəaliyyət göstərməyə ideyalı ölkələrdənik. Sığortanın tətbiqi imkanlarına gəldikdə gördüyünüz kimi əsasən Kanadadır, Yunanistandır, Hindistandır, İrandır, Filippindir. Bu ölkələr əsasən dövlət sığorta şirkətləri vasitəsilə sığorta proqramları həyata keçirir. Sığorta şirkətlərinin sığorta proqramlarını həyata keçirdiyi ölkələrə gəldikdə isə Argentina, Avstraliya əsasən inkişaf etmiş ölkələrdir. Gördüyünüz kimi Almaniyadır, Macaristandır, Hollandiyadır, İsveçrədir, Yeni Zelandiyadır. Həmin bu ölkələrdə tətbiq olunmuş sığorta proqramları məhz özəl sığorta şirkətləri vasitəsilə həyata keçirilir. Bir də üçüncü variantda dediyim kimi dövlət özəl sığorta proqramları, yəni dövlət özəl sığorta proqramlarının həyata keçirilməsi Türkiyə, İspanya, hansı ki bu türkülər dövlət dəstəkli sığorta proqramı ki var idi bəyəkləri mən həmin Türkiyənin istifadə etdiyi bu model 2006-cı ildə İspanlardan əldə olunub. İspanların həyata keçirdiyi bu model dünya ölkələrinin bir çoxunda, baxın dünya ölkələrinin hətta inkişaf etmiş ölkələrdə belə həmin bu İspan aqrar sığorta modeli tətbiq olunur. Türkiyə 2006-cı ildə bu modeli götürüb istifadə edibdi. Azərbaycan isə 2019-cu ildə həmin tarixi modeli üzərində yeni bir sığorta mexanizminin formalaşdırılmasının artıq həyata keçirməyə başladı və bununla bağlı olaraq da 2020-ci il 1 yanvardan etibarən sığorta haqqında qanun qəbul olundu, aqrar sığorta fondu yaradıldı və bu Tarsim sığorta modeli Azərbaycanda tətbiq olunmağa başlayır və düşünürəm ki, yaxın gələcəkdə biz bu sahədə həm İspanların, həm Türklərin əldə etdiyi bu modeldən çox böyük, yüksək nəticələr götürəcəyik. Gördüyünüz kimi ABŞ-dır, Braziliyadır. Fransa'da, İtalya'da, hatta Rusya Federasiyası belə dövlət özəl sığorta şirkətlərinin, yəni həyata keçirdiyi sığorta proqramlarından istifadə edir. Kənd təsərrüfatı texniki tədbirlərlə qarşısını almaq mümkün olmadığından burada risklər tez-tez baş verir. Risk nə zaman baş verir? Yəni ümumiyyətlə risk hadisənin baş vermə ehtimalıdır və İnsanlar bəzən risklə qeyri-müəyyənliyi qarışdırırlar. Yəni, ümumiyyətlə, gəlirlik səviyyəsi aşağı olan kənd təsərrüfatı müəssisələri və yaxud da tutaq ki, məhsuldarlığı aşağı olan, aşağı olan fermerlər həmin bu risklərə daha tez məruz qalır. Və onlar risklərə daha tez məruz qaldıqları üçün onlar sözsüz ki, nəticə etibarilə daha böyük itkilərlə qarşılaşırlar. Və onların rifah halına bu mənfi təsir göstərir. Düzdür mü? Sığorta anlayışının ətraflı təhlil edilməsi üçün ilk öncə biz qarşımızda bariyer kimi duran riski danışmalıyıq. Niyə danışmalıyıq? Çünki risklər həqiqətən də dəyər kəsb eləyən hər hansı bir əmlakın və yaxud da vəsaitin və yaxud da vaxtın itirilmə ehtimalıdır. Risk arzu olunmaz hadisələrin baş verməsi və yaxud da onların baş verməsi və yaxud da gözlənilən fəlakətlərin, gözlənilən hadisələrin baş vermə ehtimalıdır. Yəni, bir hadisənin baş verməsi ehtimalıdır. Risk hər hansı və yaxud da hər hansısa bir fəaliyyətin nəticəsində yüksəkliklə meydana çıxır. Kənd təsərrüfatında risklər deyərkən ilk öncə insanlar ümumiyyətlə gəlin belə bir mövzu haqqında fikrimizi formalaşdıraq ki, insanlar nə zaman sığorta etdirməyə daha çox can atırlar? Nə zaman ki, insanlar
qorxu içində olduqda, insanlar itirmək qorxusu ilə qarşılaşdıqda. Təsəvvürünüzə gətirin ki, bu günləri aqrar sahədə fermerlərimiz biraz məlumatsızlığı, biraz inamsızlığı aqrar sığortaya daha çox meyl eləmirlər, amma o həmin fermerlər itirmək qorxusu dəştələr. Həmin fermerlər, belə deyək, söhbət Azərbaycandan getmir, ümumilikdə biz kət təsərrüfatını danışırıq. Həmin fermerlər böyük məbləğdə gəlir itkisinə, həmin fermerlər böyük həcmdə məhsuldarlıq itkisinə, vaxt itkisinə üzləşsələr, onlar artıq sığorta, aqrar sığorta etdirmək məcburiyyətində olacaqlar. Və tarixən də bu belə formalaşırdı. Yəni insanlar qorxu içində yaşadıqları zaman sığortanın tarixi köklərinə biz baxanda görürük ki, eradan əvvəl 3-cü, 2-ci minillərdə Çində və Babillərdə, 4-cü minillikdə hətta Çində və Babillərdə dəniz ticarəti karvanlarının, yəni bir karvanların bir yerdən başqa bir yerə köç etməsi nəticəsində ortada quldurlar həmin karvanların qarşısını kəsirdilər və insanlar məcbur qalırdılar ki, həmin o yükləri sığortalatdırsınlar ki, səhərsi günü yüklər itirildikdə və yaxud da dəniz ticarətində, yəni dənizdə gəmlərin batması, itməsi, yoxa çıxması və yaxud da malların zədələnməsi durumunda onlar təzminat geri alsınlar, yəni kompensasiya ödənişi geri alsınlar. Ona görə də sığortanın yaranması məhz bir vasitə qorxu ilə əlaqədardır. Dünyada tətbiq olunan sığorta proqramı əsas 3 formada müəyyənləşdirilir. Birincisi zərərlərə qarşı sığortalama, bu ola bilər ki, tək risklərə qarşı sığortalanma, ola bilər ki, bir neçə risklərə qarşı sığortalanma. Yəni tək risklər dedikdə sadəcə ola bilər ki, məsəl üçün biz sığorta hadisələri Azərbaycanda yeri əsasən doludur, şaxtadır, ildırımdır və yaxud da tutaq ki, yanğındır. Bax bu sığortalardır ki, ola bilər onlardan sadəcə bir üzrə, məsələn yanğına qarşı sığortalanır. Bu sığortanı Avropada, ABŞ-da, Latin Amerikası ölkələrində daha çox, daha geniş yayılmışdır. Zərərlərə qarşı sığortalamanın növbəli bir addımı bir neçə risklərə qarşı sığortalamadır. Bir neçə risklərə qarşı sığortalama dedikdə, yəni ola bilər ki, bu həm yanğından sığortalanıbdır, ola bilər ki, bu həm belə deyək, doludan sığortalanıbdır, ola bilsin ki, bu belə deyək, bir inkişaf etmiş ölkələrin təcrübəsini nəzər saldıqda biz aydın görə bilirik ki, təsəvvürünüzə gətirin ki, nəinki məhsulun özü sığortalanır. Hətta məhsulun bazardakı satış qiyməti belə sığortalanır. Təsəvvürünüzə gətirin ki, bir fermer mən öz məhsulumu sığortalatdırmaq istəyirəm və hətta istehsal fəaliyyət tariximi sığortalatdırmaq istəyirəm, yəni sığortalatmaq istəyirəm. Mən həm məhsulumu sığortalayıram, həm məhsulumun bazardakı satış qiymətini sığortalayıram. Bazardakı satış qiymətini sığortalayan deyəndə, yəni bazar qiymətindən aşağı düşdüyü təqdirdə mən sığorta şirkətindən öz kompensasiyamı alacağam. Eyni zamanda məhsulların daşınması ilə bağlı sığorta ola bilər, məhsulların ixracı ilə bağlı sığorta ola bilər. Bu günləri dünyada daha geniş yayılmışdır ixrac sığortası. Yəni export insurance deyirlər. Həmin sığorta, yəni bir neçə risklərə qarşı sığortalama ola bilər. Bunlar Latin Amerikası ölkələrində, Avropada, hətta Türkiyənin özü belə bir neçə risklərə qarşı sığortalamanı həyata keçirilir. İkincisi, məhsuldarlıq sığortası ingilisində bu Mail Products insurance deməkdir, yəni MPCI. Bunun özü də iki yerə bölünür. Fərdi məhsuldarlıq sığortası. Fərdi məhsuldarlıq sığortası hər bir insan üçün, tutaq ki, sığorta hər bir məhsul üçün, hər bir istehsalçı üçün belə deyək, məhsuldarlıq təyin olunur və həmin məhsuldarlıqdan aşağı fermerlər məhsul istehsal etdiyi zaman onlar belə deyək, fərdi məhsuldarlıq sığortasından faydalana bilirlər. Bu da əsasən ABŞ-da, Kanada-da, İsrail-də, Latin Amerika ölkələrində daha geniş yayılmışdır. Növbəti müəssisəyə əsaslanan məhsuldarlıq sığortasıdır ki, bu da sırf müəssisənin özünün təhsildarlıq göstəriciləri ilə müəyyənləşdirilir və bu göstəricilərin aşağı olduğu təqdirdə müəssisə sığorta deməli ödənişi, sığorta kompensasiyası əldə edə bilir. Bu da İspaniya modelinin üzərində rahatlıqla görə bilərik. Gəldik növbəti dünyada bu günləri daha çox tətbiq olunan indeksli sığortadır. İndeksli sığorta nədir? İndeksli sığorta belə deyək, məlumatların məhz peş vasitəsi ilə,
Yəni havanın durumu, küləyin vəziyyəti, temperatur və yaxud da büyünə nəmlik dərəcəsi, yağıntının miqdarı və s. Cloud sistem vasitəsilə əldə olunmuş məlumatlar əsasında artıq bilinir ki, bu sahədə, yəni filan sahədə hər hansısa bir bitkidə saralma baş veribdir. Artıq cloud sistem vasitəsilə bilinir ki, həmin yerə sığorta ödənişi vermək olar ya vermək olmaz. Bu necə müəyyənləşdirir? Həmin o sahəyə düşən yağıntının miqdarıyla, günəş şüasıyla, ondan sonra həmin sahədə nəmlik dərəcəsindən və artıq avtomatik olaraq kompüter arxasından insanlar oturub, yəni Amerika bu günləri bu tətbiqi hətta mən sizə bir şey qeyd edeyim. Bakıda bir təlim zamanı bir yoldaş qeyd edir ki, Özbəkistan belə artıq indeksli sığortadan istifadə. Yəni bunlar düzdür. Pilot kimi həyata keçirir. Yəni kiçik bir həcmdə, amma bunu artıq reallaşdırmaq üzrədilər. İndeksli sığortadan istifadə edirlər. Düşünürəm ki, Azərbaycanda sığortaçılar, maliyyəçilər, sığorta sahəsində fəaliyyət göstərən mütəxəssislər də fikir birliyinə gəlməli və indeksli sığorta. Bunun üçün sözsüz ki, məlumat bazası yaradılmalıdır, data baza yaradılmalıdır, peşdən idarə olunmaq üçün çıxış verilməlidir, cloud sistemə qoşulmalıdır və s. Bu indeksli sığortanın Azərbaycanda tətbiq olunması qaçınılmazdır, yəni bir mənalıdır. Biz bu indeksli sığortaya növbəti illərdə inşallah keçməliyik və bu indeksli sığortanın özü də regional məhsuldarlığa əsaslanan indeksli sığortaya ayrılır, iqlim məlumatlarına əsaslanan indeksli sığortaya ayrılır və peş məlumatlarına əsaslanan indeksli sığortaya ayrılır ki, bu günləri dünya ölkələri bundan tətbiq edirlər. Dünya ölkələri üzrə biz xəritəyə baxdıqda görərik ki, bir çox dövlətlər sığorta fəaliyyətinə yaxından dəstək olurlar. Bugün Azərbaycanda, mən sizə tam əminliklə qeyd edirəm ki, bugün Azərbaycanın dövlət fermeri yanındadır, dövlət aqrar sığortaçıları yanında, belə deyək, aqrar sığorta fəaliyyətində iştirak edənlərin yanındadır. Yəni, sığorta fəaliyyəti iki tərəfdaşı var, sığortalı və sığortaçı. Artıq yeni modeldə üç tərəfdaşı olacaqdır, onu mən deyəcəm sizə. Dövlət bugünləri sığortaya, aqrar sığortaya çox böyük dəstək göstərir. Belə ki, sığortalanmış məhsulların 50% sığorta haqqının 50% dövlət tərəfindən ödənilir və hər il bunun üçün dövlət büdcəsindən 1 milyon manat pul ayrılır. İndi mən növbəti mərhələlərdə deyəcəm sizə, 1 milyon pul ayrılır. Amma təəssüflər olsun ki, bu sahəyə yenə də meyli azdır. Həmin o 1 milyon manat istifadə olunmadan təzdəndən ilin sonunda dövlət büdcəsinə qayıdır. Çox onun cüzi miqdarı 5-10%, 15% istifadə olunur. Bu onu göstərir ki, biraz bizdə hələ yenə də canlanmaya ehtiyac var. Dünya ölkələrində fikir versək, qeyd olunmuş ölkələrdə sığorta haqqına etdiyi dəstək göstərilibdir. Yəni, həmin ölkələrdə dövlət sığorta haqqının ödənilməsinə yaxından dəstək olur. Gördüyümüz ki, məsələn, Evropada bir neçə ölkələrində var. Məsələn, Asiyadadır, Rusiya Federasiyasında, hətta Amerikada. Şimali və Cənubi Amerikada da sığorta haqqına dövlət dəstək göstərir. Sarı rənglə göstərilmiş zolaqlarda bu zolaqlarda gördüyünüz kimi sığorta haqqı eyni zamanda zərərin ödənilməsinə dövlət birbaşa yaxından dəstək göstərir. Zərərin dəstəklənməsi gördüyünüz kimi dünya ölkələri içərisində bax bu nöqtədə həyata keçirilir. Və bu ölkələrdə isə dövlət sığorta tətbiqən həyata keçirilməsinə heç bir, bax, boz rəhlə gördüyünüz yerlərdə heç bir dəstək, yəni yaxından dəstək olmur. Məhz sığorta fəaliyyəti özəl sığorta şirkətləri vasitəsilə həyata keçirilir və onlar, belə deyək, dövlətin heç bir bu sahədə dəstəyi yoxdur. Aqrar sığorta dünya müstəvisində biz baxdıqda yığılmış, edilmiş sığorta haqlarına, yəni bayaqki cədvələ əsasən, gördüyünüz kimi mən burada araşdırma aparıb və çıxartmışam ki, hansı ölkələrdə dövlət nə qədər sığorta fəaliyyətinə dəstək göstərir. Gördüyünüz kimi burada Türkiyədə əsasən 50-66% arasında dövlət sığorta haqqına dəstək göstərir. Kanada'da bu göstərici 100%-ə qədər dəyişə bilər. Niyə? Çünki burada sığorta yerləşmə məkanından, sığorta fəaliyyətindən, sığorta polisinin sayından asılı olaraq dövlət riskin böyük ehtimallığının yüksək dərəcəsi olmağına burada bu göstərici dəyişə bilər. ABŞ-da 35-67% arasında, məsəl üçün Sloveniyada 30-50% arasında, bizim üçün maraqlı olar Fransada 35-50% arasında, bizim üçün maraqlı olar İsrail təcrübəsi 35-50% arasında,
bizim üçün maraqlı olar, məsəl üçün Braziliyanın təcrübəsi 40-60% arasında dövlət sığorta fəaliyyətinin həyata keçirilməsinə, sığorta haqqına dövlət bu faiz dərəcələrində yaxından dəstək olur. Azərbaycan aqrar sığorta haqqında sığorta mexanizmi tarsım haqqında gəldikdə ilk öncə onu qeyd eləmək istəyirəm ki, Türkiyənin tarsım sığorta hovuzu İspanma delidir. İspan 2006-cı ildə İspanlardan götürülüb, Türkiyədə tətbiq olunmağa başlanmışdır. Bu model həqiqətən də sözün əsl mənasında öz dürüstlüyünə, şəffaflığına təminat verir. Bu model çox böyük, yüksək effektə malikdir. Bu modeldə sığorta haqqı daha belə deyək, yığılan sığorta haqqları daha çox olur. Buradan belə qənaətə gəlirik ki, insanlar aqrar sığortaya daha çox meyl can atırlar. Onlar öz risklərini minimuma endirmək istəyirlər. Risklərini sığorta şirkətlərinə bölüşdürmək istəyirlər və bu İspan modeli kənd təsərrüfatı sahəsində ən mütəşəkkil həyata keçirilmiş bir modeldir. Azərbaycan da artıq bu modeli tətbiq etməyə başlayıb. Düşünürəm ki, yaxın bir zamanlarda bu model Azərbaycanda da öz effektini verəcəkdir. Azərbaycanın da aqrar sahəsinin töhfəsini verəcəkdir. Çünki Türkiyənin təcrübəsinə baxdıqda həqiqətən də ənənəvi metoddan fərqli olaraq tarsım sığorta modeli belə deyək, bəlkə də 10 dəfə, 20 dəfə, 15 dəfə artıq müsbət nəticə vermişdir. Aqrar sığorta bununla bağlı deməli 2020-ci il 1 yanvardan etibarən aqrar sığorta haqqında qanun qəbul olundu və bu qanundan əlavə olaraq aqrar sığorta fondu yaradıldı və aqrar sığorta fondu Azərbaycan Respublikası Prezidenti İlham Əliyevin 19 avqustda imzaladığı aqrar sığorta haqqında qanunun tətbiqi və aqrar sığorta fondunun yaradılması barədə fərmana əsasən yaradılıbdır. Aqrar sığorta fondu Azərbaycanda aqrar sığorta sisteminin təşkili, onun inkişaf etdirilməsi, təminatının təmin olunması, idarə edici qurumun formalaşdırılması, bunları təmin etmək üçün və yaxud da onun və onun fəaliyyətinə nəzarət etmək üçün yaradılmış komersiya nədir? Qeyri-komersiya hüquqi şəxsdir. Aqrar sığorta fondunun yaranmasında dövlət çox qətiyyətlidir və yaxından dəstək verir. Bunun üçün Aqrar Sığorta Fondunun nizamnamə kapitalının formalaşdırılması üçün 2019-cu ildə dövlət büdcəsindən 1 milyon manat vəsait ayrılıb, 2020-ci ildə 5 milyon manat Aqrar Sığorta Fondunun nizamnamə kapitalı üçün vəsait ayrılıb, 2021-ci ildə isə 3 milyon manat dövlət büdcəsindən deməli neynub, nizamnamə kapitalının formalaşması üçün deməli vəsait ayrılmışdır. Həmin bu tətbiq olunan Türkiyədəki tarsim sığorta havuzunun, yəni biz ona dövlət dəstəkli sığorta deyirik, formalaşmasının xronoloji ardıcıllığına gəldikdə, belə qənaətə gəlirik ki, bu 1957-ci ildə əsasən özəl sektorda öz belə də Türkiyənin sığorta, ümumilikdə sığorta fəaliyyətinə baxdıqda 1957-ci ildən başlayaraq özəl sektorun inkişafı, yəni özəl sektorda sığortanın tətbiqi, bu da bitkiçilik məhsullarının əsasən dolu sığortasına qarşı həyata keçirilib, heyvanlarda heyvanların həyat sığortasıdır, yəni onların ölümü, onların zəhərlənməsi, onların xəsarət alması və s. 1960-cı ildən etibarən başlanmışdır, 1984-cü ildən etibarən ev quşlarının sığortalanması keçirmişdir və 1990-cı illərdən başlayaraq artıq dəniz məhsulları, yəni su məhsulları deyirik buna, dəniz məhsullarının sığortalanması həyata keçirilir. 2006-cı ildən etibarən başlayaraq isə dövlət dəstəkli aqrar sığorta deməli həyata keçirilməyə Türkiyədə başlanılmışdır. Aqrar sığortanın formalaşması əsasən bəyək qeyd etdiyim kimi dövlət arasında baş verir, dövlət, fermer, sığorta sektoru arasında baş verir. Bunlar bir üçlük belə deyək, bir kombinasiyalı şəkildə fəaliyyət dairələrini qururlar. Bildiyimiz kimi ənənəvi qaydada sığortalı sığortası, yəni fermerlə sığortası şirkət fəaliyyət göstərirdisə, artıq burada dövlət
fermer, yəni elə bir ki, sığortaçı, sığortalı və bu da nəzarət edici orqan. Yəni bu üçlü şəkildə bu öz tövhəsini verəcəkdir ki, burada da tam şəffaflıq dövlət tərəfindən nəzarət olunduğuna görə tam şəffaflıq təmin olunacaq və müsbət nəticə əldə olunacaqdır. Azərbaycanın aqrar sığortanın formalaşması əsasən 2019-cu ildə aqrar sığorta haqqının Azərbaycan Respublikasının qanununa əsaslanır. Eyni zamanda aqrar sığorta fondunun yaradılmasına əsaslanır, hansı ki Azərbaycan Respublikası Prezidentinin fərmanına əsaslanıbdır. Aqrar sığorta fondunun nizam nəməsinin təsdiq olunması ilə bağlı Azərbaycan Respublikası Nazirlər Kabinetinin qərarına əsaslanır, hansı ki bu da hüquqi müstəvidə öz təşkilat formasını həyata keçirir. Aqrar sığortanın formalaşmasının təşkilati strukturuna gəldikdə bu mexanizmin əsas üstünlükləri nədən ibarətdir, hansı ki Türk modelinə götürür? Bu dövlət tərəfindən sığorta haqqına dəymiş zərərə dəstək olunur. Yəni dövlət hər an fermer yanında olduğu üçün dövlət aqrar sahədə öz məhsulunu, əmlakını sığortalatdıran fermerlərin sığorta haqqına eyni zamanda dəymişlərinə dəstək göstərir. İkinci bir üstünlüyü ondan ibarətdir ki, bu sığorta könüllü formada həyata keçirilir. Yəni, qardaş, pulun var, gəl qoşul. Pulun yoxdur, gəlib qoşulma. Marağın var, gəl qoşul. Marağın yoxdur, gəlib qoşulma. Bu fermer könüllü şəkildə onun sığortaları və baş verdiyi andan öz kompensasiyasını əldə edir. Yəni, burada heç bir icbari qaydada dünyanın əksər inkişaf etmiş ölkələrində də bu sığorta, yəni aqrar sığorta könüllü formada həyata keçirilir, daha doğrusu əmlak sığortası könüllü formada həyata keçirilir və bu aqrar sığortanın da formalaşmasında çox böyük əhəmiyyəti vardır. Eyni zamanda türlər buna Tarsim sığorta hovuzunun qeydiyyat sisteminin olması ilə əsaslandırılır. Ki, bu nəsəl üstünlüyünün, yəni hər bir fermer gəlib qeydiyyatdan keçir, istər rayonlarda, rayon tabeli, belə deyək, idarələrdə, indi hal-hazırda bizdə, indi bunun üzərində də işlənəcək, məsələn, dövlət aqrar inkişaf mərkəzləri var, onlar vasitəsilə olsun, aqrar məsləhət informasiya mərkəzi var, onun yerlərdə edici, belə deyək, departmanları var, onlar vasitəsilə fermerlərin qeydiyyata alınması həyata keçiriləcəkdir. Artıq databaza yığılandan sonra gələcəkdə, artıq bilinəcək ki, artıq sistemə adı, familiyası olmanda, artıq bilinəcək ki, Axtafa rayonunun bu kəndində, filan kəndində bu fermer bu qədər hektar sahədə buğda əkibdir. Bu hektar ərazinin müəyyən, tutaq ki, 20 sotuna yağıntının miqdarı çox və onun nəticədə onun məhsulu ziyan olmuşdur. Bu nöqtəyi nəzərindən də onun həmin o 20% hissəsinə, yəni 20 sot hissə üçün ona sığorta ödənişi verilməlidir. Bu sığorta, aqrar sığortanın əsas, yəni tarsim sığortasının əsas üstünlüyünün biri də odur ki, burada mərkəzi idarə etmə var, mərkəzi idarə etmə əsasının dövlətdir, bu nəzarətə həyata keçirir və eyni zamanda da bütün fəaliyyətlərə monitoring olunur. Yəni, monitoring və qiymətləndirmə həyata keçirilir ki, fəaliyyət öz müsbət effektini versin. Bəs sistem necə işləyir? Fermerlər sığorta haqqı ilə təsəvvürünüzə gətirin ki, biz buna deyirik sığorta daxılı, buna türlər havuz deyir, sığorta havuzu, tarsim havuzu. Təsəvvürünüzə gətirin ki, bir boş qabdır. Bir boş qabın içərisinə fermer sığorta haqqı ödəyir, eyni zamanda dövlət də həmin o sığorta haqqına müəyyən dəstək göstərir. Nasıl yığılır bu qazanın içində və bu aqrar sığorta hovuzundan dəymiş zərər vasitəsilə sığorta hadisələrində dəymiş zərər vasitəsilə kompensasiya olunur. Yəni sığortalara kompensasiya olunur. Bütün vəsaitlər yığılır. Növbədə biz necə deyirdik? Biz deyirdik ki, ənənəvi sığorta fəaliyyətində sığortalı və sığortaçıydı. Zərər baş verdiyi anda sığorta şirkəti ekspert təyin edirdi. Onlar gəlib yerində riskləri qiymətləndirirdilər, sığorta ödənişinin təzminatını yazırdılar və nə qədər sığorta ödənişidirsə onu fermerlə ödəyirdilər. Ənənəvi qayda artıq burada deməli, fermerlər həmin bu sığorta haqqını ödəyirlər sığorta daxılına, yəni aqrar sığorta hovuzuna, dövlət sığorta haqqına bütün dəstəkləri yatırır bura və buradan
buradan müstəqil ekspertler vasitəsilə. Bu fəaliyyətin əsas üstünlüklərindən biri de odur ki, burada müstəqil ekspertler mövcuddur. Müstəqil ekspertler ne edir? Zərri araşdırır, müəyyənləşdirir və onlar kompensasiya ödənişini həyata keçirirlər. Aqrar Sığorta Fondu burada fondu nəzarət etmək üçün fondun himayəçilik şurası yaradılar və bu şuranın deməli 5 üzvü olur. Bu üzvlər əsasən biri Maliyyə Nazirliyindən, 2 nəfər Kənd Təsərrüfat Nazirliyindən, 1 nəfər Mərkəzi Bankdan, 1 nəfər isə fermer assosiasiyalarından ibarət olmaqla Aqrar Sığorta Fondu Himayəçiliyi Şurası yaradır və bunlar monitoringi həyata keçirirlər. Bugün Azərbaycan Respublikasında həyata keçirilmiş islahatlar, tədbirlər, aqrar sahəyə bilirik ki, günə-günə artmaqdadır. Buna görə də ÜDM-in tərkibində kənd təsərrüfatın payı artır. Təsəvvürünüzə gətirin ki, il bə il orta fəaliyyəti genişlənir, amma bu bizi qan eləmir. Niyə? Çünki inkişaf etmiş ölkələrin təcrübəsini nəzər saldıqda görürük ki, onlar bizdən dəfələrlə qabaqdadırlar. Və biz də can atırıq ki, bu sığorta fəaliyyətini, bu sığorta sektorunu, sığorta sahəsini, sənayesini daha da inkişaf elətdirək və qabaqsız ölkələrin maliyyə sahəsində biz də öncül yerlərdən birində olaq. Bayaq qeyd elədiyim kimi, aqrar sığorta kesilmə fonuna görə könüllü və icbari qaydada olur. Yəni, aqrar sığorta olun, ümumiyyətlə sığorta könüllü və icbari qaydada həyata keçir. Gördüyünüz kimi, bayaq qeyd elədim, aqrar sığorta əsasən qeyri-həyat sığortasının içərisində əmlak sığortasına daxildir. Əmlak sığortasında nələrə aid edirik? Kənd təsərrüfatı heyvanların sığortası, kənd təsərrüfatı bitki məhsullarının sığortası. Yəni, əmlak sığortasının içində biz nəyə öyrənirik? Kənd təsərrüfatında bitki məhsullarının sığortası və heyvanların sığortası. Gəlin, indi bu apardığımız tədqiqata bir nəzər yetirək. Təsəvvürünüzə gətirin ki, ümumi 2019-cu ildə 681 milyon manat sığorta haqqı yığılıb. Bu 681 milyondan 301 milyon manatı sığorta ödənişinə verilibdir. Əmlak sığortası üzrə, bu ümumidir. Əmlak sığortası bunun içərisində 133 milyon manat təşkil edibdir. 133 milyon manat. Bu, deməli, 133 milyon 133 milyondan 37 milyonu sığorta ödənişinə ödənilibdir. Kənd təsərrüfatı heyvanları bu əmlakın içində deməli 0,21% təşkil edibdir. Kənd təsərrüfatı bitkiləri, məhsulların sığortası isə 0,3% təşkil edibdir. Heyvanların burada xüsusi çəkisinin çox olması nə ilə əlaqədardır? Bildiyimiz kimi ölkəyə daxil olan cins mal qaranı agrolizing səhmdar cəmiyyəti vasitəsilə ölkəyə daxil olarkən avtomatik olaraq onlar məcburi qaydada belə deyək, sığortalanırlar. Ona görə də burada biz heyvandarlığın payının xüsusi çəkisinin daha çox olduğunu görə bilərik. Bitkicilikdə isə buna nisbətən deməli biraz azdır. Təsəvvürə gətirin ki, bu gün Azərbaycanda 19 adda bitkicilik məhsulları mövcuddur ki, yəni sığorta təminatının altına alıb. Onlardan sadəcə olaraq mən burada qeyd eləyəcəm. Buğda, şəkər çuğunduru sığortalanır. Təsəvvürə gətirin ki, 19 adda bitkisilik məhsulları mövcuddur və on, yəni ümumiləşdirsək sığorta təminatının altına alınan onların içində buğda və şəkər çuğunduru deməli illər üzrə baxdıqda deməli sığortalanıbdır. O da o qədər də ürək açan deyildir. Heyvanlara gəldikdə isə 11 adda heyvan belə deyək sığorta təminatının altına alınıbdır. Onların içərisində sadəcə olaraq inək, camış, bir də fiziki şəxslərin heyvanlarıdır ki, bu inəklər, deməli, 2018-ci ildə gördüyünüz kimi susuz çəkisi ümumi sığorta haqqında 96,8% təşkil edib, camışlar isə 2,8% deməli, faiz
2018-ci ildə. Ötən illə müqayisə eləsək, biz görərik ki, 2018-ci ildə 2017-ci ilə nisbətən deməli nədir? Artım mövcud olmuşdur. Yəni 27 milyon 137 manat deməli sığorta, heyvanların sığortalanmasından sığorta haqqı daxil olubdur və əsas xüsusiyyəti deməli inəklərdə olmuşdur. Təşər sığorta nədir? Təşər sığorta risklərin başqa, yəni üçüncü şəxslərin ötürülməsidir. Biz dedik ki, sığortalı ilə sığortaçı arasında sığorta münasibətləri formalaşır və Azərbaycan Respublikasında kənd təsərrüfatı sığortası üzrə təşər sığortaya baxdıqda biz görərik ki, 2016-cı ildə buğda əsasən deməli təşər sığortaya ötürülməyibdir. Cəmi 22 min sığorta haqqı yığılıbdır. 2017-ci ildə 288 min sığorta haqqı yığılıbdır. Bu sığorta haqqının 288-dən 246 mini deməli təşər sığortaya ötürülübdür. Bunda yəni ötürülən xüsusi çəkisi 85%-dir. 2018-ci ildə 32 min sığorta haqqı yığılıbdır və onun da 4,4 mini deməli təşər sığortaya ötürülmüşdür ki, bu da yekunda 13,7% təşkil edir. İkinci durumda şəkər suğunduru deməli 526 min sığorta haqqı yığılıbdır 2016-cı ildə. Onun 257 min manatı təşər sığortaya ötürülübdür. Bu da ümumi xüsusi çəkisi 48% təşkil edir. 2017-ci ildə deməli 1 milyon 49 min şəkər suğundurundan sığorta haqqı yığılıb və onun da 495 mini deməli təşkil sığortaya ötürülübdür. 2017-ci ildə inəklərdə gördüyünüz kimi sığorta haqqı toplanmayıbdır. 2017-ci ildə 2 milyon 996 min manat deməli sığorta haqqı yığılıbdır. 2018-ci ildə də 1 milyon 777 min manat deməli sığorta haqqı əldə olunmuşdur. Ümumi fikirlərə gəldikdə biz belə bir nəticəyə qənaət edirik. Bu günləri Azərbaycanda aqrar sığortanın inkişaf etdirilməsi həqiqətən də vacibdir. Nə üçün vacibdir? Çünki aqrar sığorta belə deyək, bu günləri çox böyük imkanlara malikdir. Bunun üçün Azərbaycanda böyük potensial vardır. Böyük potensial. Potensial nədən bəlli olur? Potensial ümumi kənd ümumi daxili məhsulun tərkibində, biz kənd təsərrüfatının payından götürürük. 7%. 2020-ci ilin rəqəmlərinə görə bu 7%. Amma biz gördüyümüz kimi mən slaytda da burada göstərdim. Gördüyümüz kimi gördüyümüz kimi 7% olmasına baxmayaraq cəmi kənd təsərrüfatı sığorta haqqı 0,24% deməli faiz təşkil edir. Bunu biz indeksli sığortanın tətbiq olunması, müasir texnika və texnologiyaların sığorta sənayesində tətbiq olunmasından və yaxud da fermerləri daha da məlumatlandırma, marifləndirmə, fermerləri daha da həvəsləndirici addımlar, onların maliyyə mənbələrinə çıxışını təmin etməklə məncə bu potensiala nail ola bilərik biz. Çünki 10 dəfə artırsaq, təsəvvürünüzə gətirin ki, 2,4%, 20 dəfə artırsaq 4,8%, 30 dəfə artırsaq artıq gəlir 7,2%, yəni təxminən 7% civarındadır ki, biz ümumdaxili məhsulun tərkibində ümumi payına nail ola bilərik. Dünyadakı, belə deyək, gördüyünüz kimi məbləği ÜDM-də xüsusi çəkisi 3,10% olmasına baxmayaraq, Azərbaycanda cəmi bu göstərici 0,9% həcmdədir. Yəni, heç 1% belə çatmır. Bu nöqtəyi nəzərdən, əziz tələbələr, ictimaiyyət nümayəndələri, əziz xalqımız, Adao TV-nin izləyiciləri, bu günləri Azərbaycanda həqiqətən də aqrar sahədə
çox böyük islahatlar gedir. Aqrar sahənin inkişafı yönündə xarici təcrübə öyrənilir və onun büyünkə təsarifatında tətbiqi mexanizmləri araşdırılır və yeni metodoloji irəli sürülür. Tətbiq olunan bu Tarsim siğorta modeli, qısaca bir özət keçim, Tarsim siğorta modeli könüllü qeydiyyata əsaslanan və dövlət dəstəkli bir siğorta sistemidir. Bu model ölkəmizdə tətbiq olunması vasitəsilə artıq siğorta ekspertləri, yəni nə siğortalı, nə siğortacı, heç kim bu siğorta ekspertini tanımır. Bunlar müstəqil şəkildə fəaliyyət göstərir və müstəqil olaraq onların anonimliyi qoyulur və bunlar müstəqil şəkildə kompüter vasitəsilə təyin olunur ki, filan rayonda, filan təsərrüfatda siğorta hadisəsi baş veribdir və o risklərin qiymətləndirilməsi, dəyərləndirilməsi və zərərin müəyyənləşdirilməsi lazımdır və onlar ezam olunurlar həmin yerə və onlar riskləri qeyd edirlər, riskləri araşdırırlar və zərəri müəyyənləşdirirlər, hadisəni araşdırırlar və belə deyək, siğorta aktı tərtib edirlər və həmin aktı əsasən də siğorta kompensasiya məbləği, yəni siğorta ödənişi fermerin hesabına köçürülür. Bu Tarsim siğorta modelinin əsas üstünlüyündən ibarətdir ki, burada bir nömrəli, belə deyək, şəffaflıq özünü təmin edir. Yəni fermerlə siğortaçı şirkət bir-birini tanımırlar. Siz ikisi də müraciət edirlər fonda, bu siğortalıyı digəri siğortalatdırır. Hadisə baş verdiyi anda siğorta şirkəti siğorta ekspertinin rəyinə əsasən siğorta ödənişini keçirir ora. Yəni buna görə də həqiqətən bu model çox şəffaf bir modeldir və fermerlərimizi bu sahədə məlumatlandırsaq, maarifləndirsək, düşünürəm ki, gələcək illərdə biz siğorta sahəsində daha böyük nailiyyətlər əldə edə bilərik. Çünki siğortalılar nə qədər daha çox siğorta haqqı ödəsə, siğorta sənayesi bir o qədər böyüyəcəkdir. Allah heç vaxt ölkəmizə belə bədbəxt hadisələr və yaxud da təbii fəlakətlər göstərməsin, amma heç kim həyatda siğortalanmayıb. Hər kəs bir gün bu və ya digər formada risklərlə qarşılaşa bilər. Yetər ki, həmin riskləri qabaqcadan biz siğortalayaq. Təşəkkür edirəm hər birinizə. Sağ olun, düşünürəm ki, məlumatlandırıcı bir seminar oldu. Aqrar siğorta haqqında mən də öz fikirlərimi sizlərlə bölüşdüm. Hər hansısa bir suallarınız olsa altda qeyd edə bilərsiniz, yaza bilərsiniz. Onları da cavablandırmağa hazıram. Hər birinizə təşəkkür edirəm. Sağ olun.